Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Volodymyr Zelenski ilə Joseph Biden arasında telefon danışığı olub. Bu barədə Volodymyr Zelenskinin özü bildirib. İndicə ABŞ prezidenti ilə danışdıq. Antirusiya sanksiyaları və Ukrayna müdafiə dəstəyi məsələsində ABŞ rəhbərliyini müzakirə etdik, Zelenski Twitterdə yazıb. O, həmçinin Bidenə dəstəyə görə təşəkkür edib. Ukraynada Rusiyanın başlattığı hərbi əməliyyatın nə zaman başa çatacağı və hansı şərtlərlə yekunlaşacağı hələ bəlli deyil. Bugün dünyada bu suala dəqiq cavab verə biləcək Nostradamus və ya Vanga yoxdur. Əməliyyatın gedişatına çoxlu faktorlar təsir edir. Kiyev danışıqları uzadı, qüvvələrin yenidən qruplaşdırılmasına vaxt ayırır, ABŞ və NATO-dan hərbi yardım gözləyir. Əgər belə yardım Polşa və ya Rumıniyadan keçərsə, bizim silah kərvanlarını darmadağın etmək üçün hələ də yüksək dəqiqliyə malik kalibrimiz tapılır.